sen tadına bak da. Bitmədə olan payızdan hər kəsi salamlayıram. Keçib getməkdə olan bu payızdan sizə nələr xatirə qaldı? Məncə, bütün ilə çevrilib baxmağın tam vaxtıdır. Biraz boş vaxtım var. İstəyirəm özüm üçün çoxdan da ürəyim istəyən bir yeməyə hazırlayım. Kərəmli pizza hazırlayacağım. Əvvəlcə isə bunlar qaydasını qoymalıyam. Hər mövsümün mənə elə gəlir ki, öz insan ürəyi istəyən bir yemək olur. Bəs bu mövsümdə sizin ürəyiniz istəyən bir yemək nədir? Mən bu mövsümdə daha çox yaşıllıq, göyərti, kələm, tərəvəzlərlə dolu bir qidalar yemək istəyirəm. Bu usul yaxşı alınmadı, ona görə növbəti usulla keçirəm. Rezinlə, saç rezini ilə köynəyimin qolunu belə bərkitdim. Bu daha yaxşı usuldu. Cəfəri doğruyuram. İncə-incə. Rəngli biberlər, fərqi yoxdur biberin rənginin. Evdə məndə qırmızı biber idi, ona görə qırmızı biber doğradım. Acılı sevənlər üçün ən gözəl ədava acı biber əlavə edin. Acılı sevmirsinizsə əlavə etməyin. Mövsümü olmasa da hər yerdə demək olar ki, pomidor asan tapılan, qiyməti də münasibdir. Bir dənə də pomidor doğrayacağım içinə. Bunları qarışdıracağım. Və pendir. Pendiri əlavə eləsək də, eləməsək də olar. Çox vaxt mən əlavə eləmirəm. Bu xəmir isə adi çörək xəmiridir. Un, su, duz, droş. Bu mövsümdə ürəyim ən çox acılı, yumuşaq, soçlu yeməklər istəyir. Və üzərinə cəfərini yerləşdirirəm. Mən cəfərini altdan yerləşdirirəm. Nəyə görə? Çünki istəmirəm üzəri qurusun, cəfəri qurusun istəmirəm. Altda olanda digər qidaların suyu çıxır, o yumuşaq qalır. Amma üstdə olanda duxovkada tez quruyur deyənə istəmədim qurusun. Və üzərini duzladığım kələmin suyunu bu cürə çıxardıram. Mən biraz iri doğramışdım, ona görə suyunu çox çıxartdım ki, yaxşı pişsin. Çünki altı tez pişir, kələm pişməyə müsbət eləmir. O bir ərzaqları da qaçışdırıb, üzərinə qaşıqın köməkliyi ilə yayıram. Biraz da duz səpirəm. Qeyd edeyim ki, 250 dərəcədə pişirdim mən. Daha az da pişirmək olar, yavaş-yavaş pişsin. Bir dəfə kələmi əlimdən sıxandan sonra yaxaladım. Ona görə onun bütün duzu getdi. Möhtəşəm görünür. Uşaqlarım bunu yeməyəcəyini bilirdim. Hələ ehtimal gətirdim ki, bəlkə test eləmək istəyərlər. Belə, bugünlük məndən bu qədər. Ümid edirəm, bəyənərsiniz. Hazırlayın, necə xoşunuza gələcək. Kanalıma abunə olmağı unutmayın. Təşəkkür edirəm.